sərhəddə əsgərlərin rəqsi trendə çevrilib. Sosial şəbəkələrdə Misirlə İsrailli əsgərlərin sərhəd xəttində rəqs etmələrini əks etdirən görüntülər yayılıb. Belə ki, sərhədin İsrail tərəfindən çəkilən görüntüdə qadın əsgərlər İsrailli qrup tərəfindən ərəb dilində səsləndirilən musiqi sədaları altında rəqs ediblər. Misirli əsgərlər də sərhədin digər hissəsindən rəqs edərək qarşılıq veriblər. Həmin görüntüləri təqdim edirik.